Cənab nazir, siz qiymət artımını hansı leksik mənada ifadə edirsiniz? Qiymətlər günü-gündən həm artır, həm yüksəlir, həm bahalaşır, həm də qalxır. Bu artım, bu yüksəliş, bu bahalaşma və bu qalxım demək olar ki, bütün ərzaq məhsullarının qiymətlərində özünü göstərir. Həm də təkcə ərzaq sektorunda yox, bütün sahələrdə qiymət artımı müşahidə olunur. Bunu görmək üçün nə iqtisadçı olmağa gərək var, nə də maliyyə mütəxəssisi. Bu, həyatın ən asan sezilən və müşahidə olunan bir parçasıdır. Biz hamımız istehlakçıyıq. Ətindən düyüsünə qədər, paltarından texniki məhsullarına qədər həyatda ehtiyacımız olan hər şeyi pul verib alırıq. Və sizi nizamlı bir istehlakçı kimi əmin edirəm ki, qiymətlər həqiqətən də artır. Dövlətin bu sahəyə məsul olan bir xidməti var. Anti-intisar və istehlak bazarında dövlət nəzarəti xidməti. Bu qurum mütəmadi olaraq monitorinqləri keçirib, nəticələri İqtisadiyyat Nazirliyi ilə yanaşı sizin rəhbərlik etdiyiniz Maliyyə Nazirliyinə də təqdim edir. Bu qurum hələ 2020-ci ilin yekunlarına dair keçirdiyi hesabat xarakterli konfransda 57 adda ərzaq, 28 adda meyvə-tərəvəz və 51 adda tikinti məhsulları üzrə apardığı monitorinqlərin nəticəsinə görə Azərbaycanda qiymət artımının olduğunu rəsmi olaraq elan edib və bu statistik məlumatlar yəqin ki, sizin kabinetinizdəki sirtmələrin birindədir. Keçək Dövlət Statistika Komitəsinin statistikasına. Cənab Sami Şərifov, dövlətin bu qurumu da ölkədə qiymət artımının baş verdiyini rəsmən elan edib. Hələ 2021-ci ilin yanvar ayında istehlak qiymətləri indeksi 2020-ci ilin yanvar ayına nisbətən 103,3%, o cümlədən ərzaq məhsulları, içkilər və tütün məhsulları üzrə 104,6%, qeyri-ərzaq məhsulları üzrə 103,3%. Əhaliyə göstərilmiş ödənişli xidmətlər üzrə 101,3% təşkil edib. Və daha çox bahalaşma onun, yumru düyünün, manna və qarabaşaq yarmasının, makaron məmulatlarının, qalbasa məmulatlarının, təzə balığın, südün, qatılaşdırılmış şəkərli südün, yoğurtun, xamanın, pendirin, yumurtanın, kərəz, zeytun, günəbaxan və qarğıdal yağlarının, narınginin, almanın, armudun, heyvanın, narın, xurmanın, fındığın, kələmin, xiyarın, biberin, badımcanın, balqabağın, çuğundurun, yerkökünün, kartofun, soğanın, sarımsağın, şəkər və şəkər tozunun, meyvə şirəsinin, pivənin qiymətində də qeydə alınıb. Yumurta ölkədə tam şəkildə özünü təmin etmə səviyyəsinə daxil olan məhsulların sırasındadır. Amma yumurtanın da qiyməti artıb, cənab nazir. Son müddətdə bağlaşma daha çox buğda ilə bağlıdır və bunun yerli bazara təsirini minimuma endirmək üçün elə sizin də təmsil olduğunuz Nazirlər Kabineti müxtəlif tədbirlər həyata keçirir. Bütün bu əsaslı məlumatlara baxmayaraq, siz ölkədə qiymət artımının olmadığını nəyə əsasən deyirsiniz, cənab nazir? Qiymətlər qalxır axı. Ola bilər ki, siz öz istehlak ehtiyaclarınızı xarici ölkələrin birindən tədarük edirsiniz.